Ötən gün Şuşada start götürən Dünya Azərbaycanlıların 5-ci qurultayı bugün işini yekunlaşdırıb. Biz hazırda Şuşada olan əməkdaşımız Tural Müseyibova canlı olarak bağlanacak ve o bize tədbirlə bağlı son məlumatları çatdıracak. Hər vaxtınız xeyir olsun Tural. Buyurun, bizi eşidirsinizsə. Salam, səbdə hər vaxtınız xeyirli olsun. Qeyd etmək istəyirəm ki, artıq bildiyiniz kimi Şuşada keçirilən Zəfər Qurultayının bugün ikinci hissəsi idi. Artıq qurultay bitdi, sona yetdi və qurultayda çox mühüm məsələlərə toxunuldu və qeyd etmək istəyirəm ki, bir neçə dəqiqə öncə Azərbaycan Respublikası Prezidentinin sədrliyi ilə Dünya Azərbaycanlılarının Koordinasiya Şurası tərkibi seçildi və eyni zamanda Cənab Prezidentin tapşırığı və mən deyərdim elə tövsiyəsi Dünya Azərbaycanlıların diqqətinə çatdırıldı. Vurgulandı ki, Cənab Prezident bildirib ki, bu yay Dünya Azərbaycanlıları gənclərinin yay düşərgəsi Şuşada keçiriləcək. Bu, Cənab Prezidentin tapşırığıdır və artıq bu məsələ ilə bağlı hazırlıq olacaq. Qeyd eləmək istəyirəm ki, bu qurultayda bir çox məsələlərlə yanaşı, xüsusi olaraq Dünya Azərbaycanlılarından belə deyə xahiş edildi və bildirildi ki, öz yaşadıkları ölkələrdə həyata keçirilən beynəlxalq tədbirlərin məhz Şuşaya gətirilib. Şuşada keçirilməsinin təmin edilməsində öz dəstəklərini göstərsinlər. Çünki Şuşa, çünki Azərbaycan təhlükəsizlik olaraq yüksək səviyyədə dünyada yaşayan azərbaycanlılarla birgə beynəlxalq təşkilatların tədbirlərinin keçirilməsinə ev sahibliyi etməyə hazırdır və bu çox vacib siyasi və iqtisadi tərəfdən Azərbaycan tərəfindən çox mühüm məqamlardan biridir. Gördüyünüz kimi artıq arxa fonda görürsüz. Gördüyünüz kimi qeyd eləmək istəyirəm ki, artıq qurultay sona çatıb, bitib və hal-hazırda xatirə fotosu çəkdirirlər. Dünya Azərbaycanlılarının burada belə bir möhtəşəm bir görüntünün şahidi olursunuz. 400 nəfərdən artıq dünya Azərbaycanlısı Şuşadadır və inandırım sizi ki, bunlar hər bir Azərbaycanlı, hər yaşadığı, hər kəs öz yaşadığı məmləkətində Azərbaycanla bağlı, Şuşa ilə bağlı, Azərbaycanın gücü ilə, qüdrəti ilə bağlı o təbliğatın, təşviqatın qurulmasında bir fərddir, bir gücdür. Və dövlət başçısının tövsiyələri həm də ondan ibarət olmuşdu ki, bir qədər öncə də bu məsələ vurgulandı ki, hər bir dünya Azərbaycanlısı koordinasiyanı, birgə fəaliyyəti mühüm əhəmiyyət kəsb eləyən o addımları diqqətdə saxlamalıdır. Səfirliklərlə işlər mühüm həyata keçirməlidir. Eyni zamanda yaşadıqları ölkədə dövlət qurumları ilə fəaliyyəti çox üstün səviyyədə reallaşdırmalıdırlar. Dünya Azərbaycanlıları informasiya müharibəsində necə ki qələbə çalmışıq, bu qələbəni davam etdirmək, bu gücü saxlamaq üçün orada Azərbaycan dilli qəzetlə yanaşı, eyni zamanda o dövlətdə olan, o dili olan qəzetlərin çapını həyata keçirsinlər. Onlayn mediada güclü olsunlar, dünya mediasına çıxışı reallaşdıra bilsinlər. Bax, bu məsələlər uğrunda da bütün detallı məsələlər, koordinasiya məsələləri müzakirə olundu və xüsusi vurgulamaq istəyirəm ki, dünya Azərbaycanlıları bildiyiniz kimi həftə sonu məktəbləri var, orada Azərbaycan dilinin qorunub saxlanılması üçün çox mühüm adımlar atılır. Çünki Cənab Prezident vurgulamışdı ki, yeni nəsil yetişir. Çünki dünya Azərbaycanlılara Azərbaycanda böyüyüb, yetişib, doğulub, formalaşmış insanlardır. Amma artıq onlar xaricdə yaşayırlar. Onların ailə üzvləri, övladları yeni nəsil Azərbaycan sayağı, Azərbaycan milli adət-ənənələrinə uyğun olaraq, ailə dəyərlərinə uyğun olaraq, nəsillər arasındakı bağı qoruyaraq, əcdadların adət-ənənələrini qoruyub saxlayan bir nəsil yetişməlidir. Bunun üçün də Cənab Prezidentin tövsiyəsi ondan ibarətdir ki, məhz o dövlətlərdə mütləq həftə sonu məktəblərinin sayı artırılmalıdır. Mütləq ailə dəyərləri qorunmalıdır. Milli dəyərlərimizə ən böyük, yüksək səviyyədə qiymət verilməlidir. Necə ki, dövlət başçısı bu qiyməti verir, necə ki, dövlət başçısı bugün Azərbaycanın mədəniyyət beşiyinin dünyaya tanıdılmasında, bax, bu cür, bundan da möhtəşəm tədbirlərin buradan keçirilməsini həyata keçirir. Ən böyük diplomat Azərbaycan Respublikasının prezidentidir, ən böyük Azərbaycanlıdır və onun rəhbərliyi altında biz hər zaman qalib olacağıq. Bəli, zəfər qurultayımız sona çatdı. Hamını bu bayram münasibəti ilə dərsində böyük bir bayramdır. Təbrik edirik, sizə də təşəkkür edirəm, minnətdaram. Biz də sizə təşəkkür edirik, Tural, belə dolğun və ətraflı məlumat üçün.